Salam, hər vaxtınız xeyir olsun. Bu gördüyünüz kimi Vəndam qəsəbəsinin keçmiş qəbirstanlığıdır buralar. Keçmiş qəbirstanlığı, yəni babalarımızın demək olar ki, qəbirstanlığıdır. Buranı bələdiyyə Asif İlham yəni satıb, üstünü torpaqlayıb doldurub. Torpaqları satıb burada indi mağazalarda da açmaq istəyirlər özləri üçün. Baxın, burada doldurulmuş yerləri, torpağını doldurulur, bazar içərilərdə doldurulasıdır. Yavaş-yavaş qəbirlərdən çəkim göstərim sizə. Yəni, biz dəfələrlə şahid eləmişik bunlar barədə, bunların elədiklər, haqsızlıqlar barədə. Yəni, hələ ki, işimizə heç birinə baxılmayıbdır. Yəni, yenə də çəkirəm, göstərirəm ki, hamı bilsin ki, yəni, bizə bu Azərbaycanda erməniyə ehtiyac yoxdur. Düşmənə ehtiyac yoxdur. Biz gedib Qarabağda düşmən axtarır ki, erməni bizim qəbirstanlıqlarımızı yıxır, torpaqlayır, doldurur, qazır, oraları torpaq eləyir, düzəliyir. Yəni, ermənindən betər olub, erməni bunlardan demək olar ki, yaxşıdır. Bax, bu qəbirlərdir, hamısı qəbirlərdir, babaların qəbirlərdir, neçə illərdir, bax, buradadır. Bunlar burada qalır. İndi Asif buranı baxın, doldurub. Öz üçün nə, öz cibinə gedir, satıb hamı. Bura camaat gəlib deyəndə ki, bura bizim babalarımızın qəbri olubdur. Nə bilim, belə deyəndə hamısını torpaq vəd edir, başlarını alladır. Deyir, sizə pul verəcəm, torpaq verəcəm, hamısını eləsinə alladır. Alladır deyəndə bəlkə də verir. Ona görə də kənd camaatı sakit dayanıbdır. Bax, qəbirlər hamısını basır, hamısının üstünü torpaqlayıbdır. Buralar pis vəziyyətə qoyubdur. Bundan qabaq ki... Bax, mən bayaq çəkişimdə də qeyd edib istədim. Sadəcə olaraq biraz vulkanı oldu. Buradan əgər çıxan qəbirlər, buralar qazdıqları, buralar topuxatqa yerin. Çıxan qəbirdək sümükləri. Yəni, bura atırıb. Bax, bu quyuya. Bu quyuya atırıb. Mədəni, öz aləmlərini, mədəni dəfn edilməkdə. Bir sümük tapılır ki, atıb bura. Burada mədəni dəfn edirsə bunları. Yəni, bu da bizim babalarımıza olan hörmətləri. Həmən ərazidir, baxın. Həmən ərazi. Bu da burada quyu qazır ekskavatorla. Burada çıxan sümükləri. Burada da mədəni dəfn edir. Başda. Həmin qəbir yerlərində bizim ata-babalarımızın elə belə deyək ki, onların qəbirləridir. Vəndam qəsəbəsinin sakinlərinin qəbirləridir. Mənə maraqlı bir şey gəlir ki, görürsən, bugünkü gündə Asif Həşimov, İlham Bağırov istəyərmi ki, onun ata-babasının qəbirinin yerini torpaqla doldurub üstündə mağaza açsınlar. Bunların vicdanı buna yol verər. İstəyərlər bir şeyləri. Bəs istəmir, hər halda istəməzdir. İstəmədiyi halda niyə görə başqasının ölüsünə bu qiyməti verirlər. Onlar silinç deşir, başla. Doğrudur, elə gedin abi. Hə. Mən Vəndam kənd sakini Toğrulun sözlərini əlavə edərək bunları demək istəyirəm. Bu şəkillərə diqqətlə baxın. İşğal olunmuş Azərbaycan rayonları, Cəbrayil, Ağdam, Zəngilan, Qubadlı, Laçın, Şuşa rayonlarının vətəndaşları, sizin qəbirlərinizi, qəbirstanlıqlarınızı ermənilər viran qoyduğu halda, bizim Qəbələ rayonunun Vəndam qəsəbəsində, burada olan qəbirləri Vəndam qəsəbə bələdiyyə sədri Həşimov Asif və icra nümayəndəsi Bağırov İlham tərəfindən ermənilərdən də pis günə salınmışdır. Erməni etdikləri əməllərdən də pis günə salınmışdır. Səbəb nədir? Məktəb ərazisində qanunsuz satıqları torpaqların yerində tikilmiş mağazın sahiblərinə aldıqları pulun müqabilində mağazın tikmək üçün verilən torpaqlardır.
Dəhşətçidir ki, məzarların dağıldığı yerdə mağazın tikən vətəndaş buradan evinə çörək aparacaq. Bunların vicdanı kiliyi yoxdur. Bəs sizə nə gəlir? Hara axır? Hara baxır? Hara baxırsınız? Bunları da mən qınamıram. Ona görə ki, bunlar da hərəsi öz ailə büdcələrindən pul verərək mağazın tikmək üçün yer almışdır. İndi həmin yeri qəbristanlığı zəbt edərək, qəbristanlığı dolduraraq orada bunlara torpaq verməklə başlarından rədd edirlər. Burada olan məzarların sahiblərinin də səsləri çıxmır ki, siz bizim bu məzarları niyə bu günə qoyursunuz? Bələdiyyə sədri Həşimov Asifə deyəndə ki, bu vandalizmin heç yerə sığmaz, cavabı nə olsa yaxşıdır. Deyir ki, mənə Qəbələr rayon icra başı Səbul Abdəyət cənabları göstəriş verib. Mən bunları yola verməliyəm. Biz vəndamlar başa düşə bilmirik ki, siz bizim kəndə qənim kəsilmişsiniz, yoxsa niyyətiniz nədir? Bu 15 ildə bələdiyyə sədri ilə icra nümayəndəsi kənddə bir pullu tuvali ayaq yolu və bir də çəkdikləri 60-70 metrə qədər olan daroşqadır. Bunların cinayət əməllərini saymaqla qutarmaq olan deyil. Hələ səhv etmirəmsə, 1974-cü ildə Vəndam qəsəbəsində 1941-45-ci il Böyük Vətən müharibəsi iştirakçılarına qoyulmuş abidəni və 241 dənə müharibədən qayıtmayan vətəndaşların adları yazılmış. Tək-tək halda adları yazılmış böyük abidə parçasını yerlə yersən etdilər. Hətta onun qabağında olan bir ana heykəlinin boğazına zincir salıb oradan onu paramparça etdilər. Və həmin yeri imkanlı bir şəxsə 29 min satdılar. Girvə kəndində yerləşən məktəbin həyətini, qəbristanlığını, bağça yerini, mədəniyyət evini və kənddə olan bütün torpaq sahələrini imkanlı şəxslərə satılmışdır. Bələdiyyənin bu cinayət əməlləri barədə dəftərlərlə möhtərəm prezident İlham Əliyev cənablarına, baş prokuror Zakir Qarılov cənablarına və Qəbələr rayon icra başı Səbul Abdullayev cənablarına müraciət etməyimizə baxmayaraq bu cinayətlərə son qoyulmur və bunlar haqqında heç bir ölçü götürülmür. Hətta bələdiyyə sədrinin sözlərini siz diqqətlə fikir verin. Lazım gələrsə, mən prezidentə rüşvət verməyə mənim gücüm çatar. Bu bələdiyyə sədri bu sözləri Qəbələr rayon icra başı Səbul Abdullayev cənablarının arxain olaraq bu sözləri işlətmişdi. Əgər mən lazım ola bələdiyyə sədrinin mən lazım gələrsə Qeyb Rəsul Quyev kimi Amerikada yaşamaq imkanım da var. Biz bir dəstə kənd sakini, möhtərəm prezident, sizdən xahiş edirik. Xahiş edirik ki, bələdiyyə sədri Həşimov Vasifin və icra nümayəndəsi İlham Bağırovun bu cinayət əməllərinə son qoyasınız və bizim şikayətləri də nəzərə alsınız.